Salam hər kəsə, bugün sizə Amerikada adı necə dəyişmək lazımdır, onu izah eləmək istəyirəm. Yəni ki, mən Amerikaya, bundan əvvəlki videoda bildiyiniz kimi, Amerikaya Abdullah adından gəlmişəm və Amerikaya gəldikdən sonra adımı Turquta dəyişmişəm. Bu barədə nəyə görə dəyişmişəm, hansı səbəblərə görə dəyişmişəm, bunu bundan əvvəlki videomda izah eləmişəm, amma bu videoda sadəcə hansı prosedurlardan keçmişəm, onu izah eləmək istəyirəm. Birinci prosedur Azərbaycandadır. Hansı ki, Azərbaycanda mən vətəndaş vəziyyəti haqqları cəmiyyəti gedib ad dəyişikliyi barədə müraciət eləmişəm. Və onlar mənim ad dəyişikliyimi qəbul elədikdən sonra bütün proseslər, hansı sənədlər tələb olunur, onları, yəni bu Azərbaycanda ad dəyişmə qismini sürətli keçirəcəm. Çünki hamı bilən prosesdir, artıq mən bildiyim qədər asan xidmətdə də bu mümkündür. Yəni, doğum haqqında şəhadətnamə, atestat və diplom, hərbi bilet, digər bütün sənədlərdə bunu dəyişmək lazımdır. Amma əsas Amerikaya lazım olan sənəd, iki dənə sənəd var. Birisi doğum haqqında şəhadətnamədir, yeni adlan və ikincisi də ad dəyişikliyi sənədidir. Yəni, adın və soyadın dəyişməsi barədə bir dənə arayış var. Bir vərəqli bir şeydir, onun tərcümə və təsdiqi, hər ikisinin tərcümə və təsdiqini Amerikaya gətirmiş. 2021-ci ilin yanvar ayında I-90, Azərbaycan dilində desək, I-90 faylını doldurmuşam. Bu fayl Green Card Holders, Green Card sahiblərinin ad dəyişməsi üçün istifadə olunan bir formdur. Kim ki adını dəyişmək istəyir Green Card'ı ola ola, bunu I-90 faylını doldurmalıdır və pulunu ödəməlidir. İlk öncə dediyim kimi Azərbaycandakı bütün prosesləri elədikdən sonra gəlirsiniz Amerikada bu formu doldurursunuz. Əgər green kartınızda adınızı dəyişmək istəyirsinizsə. Amerika bu faylı onlayn doldururuz. USCIS-in saytı var, hansı ki green kartı olanlar bilir. Bu fayldan bütün immigrasiya sənədlərini, immigrasiya işlərini görürsünüz. USCIS faylına girdim. Orada formu doldurdum. Orada bir neçə sual var. Yəni bildiyin tərcümə haldır. Doldurursan bura əlində olan dəyişdirilmiş yeni adı pasportla birlikdə bütün sənədləri qəbul edirsin. Yəni doğum haqqında şəhadətnamə, ad dəyişikliyi, əsas ad dəyişikliyidir. Ona Court of Order deyirlər Amerikada. Amerikada olanlar üçün çəkirəm əslində bu videonu. Çünki bunu çox adam soruşur əslində məndən bunu. Məhkəmə qərarı deyək də bu sənədi istəyirlər. Bu da o dediyim bir vərəqli sənəddir. Azərbaycandan asan xidmətdən də ala bilərsiniz ad dəyişikliyi barədə və ya VVAG, ZAKS-da deyirlər oraya həmçin. Oradan da doğum haqqında şəhadətnamənizin kopyasını arxivdən ala bilərsiniz və ya dəyişdirilmiş hər hansı bir sənədi ala bilərsiniz, həmçinin ad dəyişikliyini. Bundan sonra bu sənədləri upload edirsiniz web sayta, göndərirsiniz və $540, $5 fiisinə əlavə haqq hesabı da var, $545 ödədikdən sonra sizin prosesiniz başlanır. Normalda bu proses 6 ay ərzində bitməlidir. 2021-in yanvarında doldurdum. 2021-in iyununda barmaq izi və foto şəkili çəkmək üçün mənə çağırdı. Heç bir pul ödəməmişim, zaten $540 içindədir. Bundan sonra 2021-in iyulunda oldu. İyunda çağırdılar, iyul üçün hər hansı bir gününə çağırdılar. Bundan sonra mənə dedilər ki, 3 aya həll olacaq. Çünki zaten 6 ay keçmişdi gecikmə olduğuna görə. 3 aya həll olacaq, hə yox. Bunun 3 ayı keçmədi. Oldu 2 il. Yəni 2023-ün yanvar ayında Amerika Green Card Loteriyasından gələnlərə 10 illi Green Card verilir. Və bunun da artıq mənim 5 ilim keçib, 6-cı ildəyəm. Bu köhnə adından gedib gəlirəm, yeni pasportun arasına köhnə Green Card-ı qoyuram. Amerikada heç bir problem yoxdur. Yəni başqa ölkələrdə mənim problem yaşayır. Yəni Türkiyədə, Qətərdə, Birləşmiş Ərəb Əmirliklərində bir neçə yerdə mənim bu adıma görə, hətta Almaniya ilə keçəndə və uçanda mənim problem yaranmışdı. Çünki deyir ki, yəni sənin pasportundan bu düz olmur. Sorğu, sual, sumkamı eşitdilər, ayaqqabımı eşitdilər. Yəni bunun kimi çox problemlər yaşadım. Çünki pasportdan Green Card düz gəlmir. Bunlara müraciət elədim və dedim ki, mən artıq pulumu geri istəyirəm. Əslində bu pul geri qaytarılan bir pul deyil. Orada əvvəldən dolduranda da sən təsdiqləyirsən ki, okey, mən pulu geri heç vaxt istəmirəm. İstədim pulu. Yazdım ki, mən sizin xidmətinizdən razı deyiləm. Siz artıq mənim 2-ci, 3-cü ildir ki, mənim keysimini həll eləmirsiniz. 2-ci il idi onda. Üstündən bir həftə keçmədi ki, biz prosesdəyik, baxırıq. Okey. Yanvar ayında evə green kartım gəldi.
Və yeni adından, yəni hal-hazırda 2 dənə green kartım var. Təbii ki, o birisini istifadə eləmirəm. Hal-hazırda 2 dənə green kartım var. Biri Abdullah adından, biri Turqut adından. Və 2 ildən sonra gəlməyənə baxmayaraq, mənə çox kömək oldu. Çünki bəzi sənədlər var idi ki, həll eləmək üçün uzun müddət vaxtım gedirdi. Bu bir. İkincisi, Amerikada artıq green kartını alandan sonra da bir neçə proses var. Çünki sənin sürücülük tarixin, bank tarixin, hər yerdə background deyirlər, yəni kriminal axtarışın, hamısı Abdullah adından, bunu dəyişməlisin. Bunun üçün ilk edəcəyin şey, gedirsən Social Security Administration-ə, yəni SSA-yə, ki sənin Social Security kartını dəyişdirsinlər yeni adına. Buradan başlayır proses, yəni green kartı alandan sonraki proses buradan başlayır. Gedirsən, onlar sənin müvəqqəti eyni kod, eyni rəqəmlər qalır, social security nömrələri, amma fərqli adla sənə kağız göndərilir evə və ya müvəqqəti sənə bir dənə kağız verirlər, onu haradasa bankda, DMV-də, yəni prava alanda, pravanı dəyişəndə istifadə edirsən. Götürdüm, getdim prava almağa. Təbii ki, prava almaq prosesi biraz başqa prosesdir, onu da başqa danışaram, o qədər çətin deyil. Yəni, çox rahat bir prosesdir. Sadəcə, növbə yox. Növbə çoxdur. Olduğum şəhərdə həddən artıq gələnlər, turistlər yox, köçənlər çox olduğu üçün o başqa problemdir. Yəni, onu uzatmayayım. Əsas, o götürdüyüm Social Security Administration-dan götürdüyüm kağızı gedirəm DMV-yə verirəm, pravamı dəyişirəm. Sonra gedirəm banka kartlarımı dəyişirəm. Çox bankımı online dəyişdim. Bank of America-da daxil olmaqla. Amerika'da yaşayanlar üçün çəkdiyim üçün, yəni rahat şəkildə bunların adını deyirəm. Bank of America-da Chase Bank bir dənə əlavə sənədlər istəyirdi. Onu da verdim. Zaten ID olandan sonra problem yoxdur Chase Bank'a, amma green kartla dəyişmədi. Bunların hamısı mənim tam 2 ilimi aldı. Ancaq mən baxıram, biraz oxumuşam, Reddit-də də baxdım, bir neçə yerdə baxdım ki, yəni Amerikada yaşayan yəni green kartı olanlar, təbii ki, Azərbaycanın heç kimin yoxdur bu arada da videosu, amma Avropadan gələnlərə falan belə, yəni 6 aya, 5 aya, 6 aya ərzində, hətta 3 aya ərzində də dəyişənlər olub, dəyişilir tezindən adı soyadı, amma bizdə COVID-ə düşdüyüm üçün, çünki mən COVID-in ortasından başvurmuşam, amma əvvəldən başvuranların hamısının keysləri açıldı, yəni COVID-i gözləyirlər. Bu müvəqqəti bir şeydir, yəni bu bəzi hallarda olur, amma 6 ay ərzində adınızı dəyişə bilirsiniz, yeni green kartınız evə gəlir. Hal-hazırda dediyim kimi 2 green kartım var, həmçinin bunu demək istəyirdim ki, green kartı yenidən uzadıblar, yəni 2023-dən 2033-ə qədər verirlər. 10 il daha mənim green kartımla, yəni green kartımı bir növ 5 il uzatmış oldum. 5-6 il uzatmış olun. Belə, bu kimi videoların və ya başqa hər hansı bir videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmalı, bildirimləri açmağı unutmayın. Videoları çəkməyə başlayıram. Əsas odur ki, yeni videolar gələcək, məlumatlandırıcı videolar gələcək. Hələ ki, evdən çəkirəm. Daha sonra yeni videolar mağazalardan, nə bilim, şəhərdən, görməli yerlərdən, Bu tərzdə gələcək, amma videolar gələcək. Çox sağ olun videonu izlədiyiniz üçün. Özünüzə yaxşı baxın.